Salam, biologiya müəllimi Leyla İsmailova. Ekrandakı qaydalara hansı xəstəliyə yoluxan zaman əməl olunmalıdır? Bir neçə gün yataq rejimində qalmağa çalışın. Məktəbə getməyə çalışmayın. Çünki ətrafdakıları yoluxdura bilərsiniz. Ağzınızı örtülü saxlayın. Asqırdıqda ağız və burnunuzu örtməyə çalışın. Aldığımız hava vasitəsilə tənəffüs yollarına daxil olmuş müxtəlif xəstəlik törədən mikroblar, toz, zərərli hissəciklər zərərsizləşdirilir və ya kirpikli epiteli tərəfindən buradan kənar edilir. Lakin bir hissəsi müxtəlif xəstəliklər, məsələn, qrip, difteriya, göy öskürək, qızılca, skarlatina, angina, vərəm və s. törədə bilər. Bu xəstəlikləri törədən viruslar və bakteriyalardır. Ancaq orqanizmimiz bunlara qarşı müqavimət göstərə bilir. Orqanizm bu xəstəliklərə qarşı necə müqavimət göstərir? Bu xəstəliklərdən necə qorunmaq olar? Bugünkü dərsimizin mövzusu orqanizmin qoruyucu sistemi. Orqanizm mikroorqanizmlərin zərərli təsirindən özünü müdafiə etməyə qadildir. İlk müdafiə sərhədi dəri, göz yaşı, tər, ağız suyu, selikli qişalardır. Onlar nəinki bəzi mikroblardan mexaniki qoruyurlar, həm də onlara qarşı xüsusi maddələr hasil edirlər. Lakin mikroblar orqanizmə daxil olsa, onlar orqanizmin müdafiə qüvvələri ilə, immunitetlə qarşılaşırlar. İmmunitet orqanizmə düşmüş hər hansı bir xəstəlik törədicisinə qarşı orqanizmin mübarizəsi nəticəsində xəstəliyə tutulmamaqdır. Yad cisim orqanizmə düşəndə onları həm faqositlər, həm də qanda yaranan xüsusi maddələr, antitellər məhv edir. Antitellər, xüsusi zülallar, yad cisimləri və onların zərərini zərərsizləşdirir. Antitellər uzun müddət qanda qalaraq, orqanizmin təkrarən xəstəliyə tutulmasına imkan vermir. Yad cisimlərin udulması və həzm edilməsi prosesini görkəmli rus bioloqu Mechnikov kəşf etmiş və o bu hadisəni faqositoz, uducu hüceyrələri isə faqositlər adlandırmışdır. Yoluxucu xəstəliklərə qarşı immunitet iki qrupa bölünür. Təbii, orqanizmin özü qazandığı və süni, orqanizmə xüsusi maddələr daxil edilməklə yaradılan. Təbii immunitet anadan gəlmə və yoluxucu xəstəliyi keçirdikdən sonra qazanılmış immunitet adlanır. Süni immuniteti peyvəndlər və müalicə zərdabları, serumlar vasitəsilə yaratmaq olur. İnsanlar heyvanların xəstələndiyi bir çox xəstəliklərə qarşı immunitetli olur. Məsələn, inək və it taunu, donuz vəbası xəstəliyinə insan tutulmur. Bu xəstəliklərə qarşı onun bədənində anadan gəlmə antitellər yaranır. Anadan gəlmə immunitet uşağa valideynlərindən keçir. İmmunitet insanın keçirdiyi yoluxucu xəstəliklərdən sonra yaranırsa, bu qazanılmış immunitetdir. İnsan qızılca, təbii çiçək, göy öskürək və s. xəstəliklərə bir dəfə tutulduqdan sonra bir daha tutulmur. Ana südünün tərkibində uşağın immunitetini qaldıra biləcək xüsusi aktiv maddələr və hüceyrə elementləri var. Uşağın öz immun sisteminin yaranmasına kömək edir. İlk dəfə 1779-cu ildə Eduard Jenner təbii çiçək xəstəliyinə tutulmuş xəstə inəyin süd vəzisinin qovuqcuğundan maye götürüb, insanın əlinin dərisinin altına yeritmişdir. Peyvənd edildikdən 7 gün sonra qoltuq altında ağrılar, yüngül qızdırma və baş ağrısı müşahidə edilmişdir. Sonrakı gün həmin insanda təbii çiçək xəstəliyinin əlamətləri müşahidə edilmədi. Beləliklə, ilk dəfə Jenner tərəfindən təbii çiçəyə qarşı vaksin yaradıldı. Bəzi xəstəliklərə qarşı sonradan süni immunitet yaratmaq mümkündür. Bunun üçün insan bədəninə yoluxucu xəstəliklərin mikrobları öldürülmüş yaxud zəiflədilmiş halda peyvənd edilir.
Belə halda insan xəstəliyi zəif keçirir. Orqanizmdə müəyyən xəstəliklərə qarşı antitellər yaranır. Qarın yatalağı, difteriya, vərəm, polimielit, dizenteriyaya qarşı bu yolla immunitet yaratmaq mümkündür. Xəstələnmiş adama tez yardım göstərmək lazım gəldikdə, müalicə zərdablarından, serumlardan istifadə olunur. Müalicə serumu əvvəllər həmin xəstəliyi keçirmiş heyvan və ya insan qanından alınır. Belə qanın tərkibində antitellər saxlandığı üçün xəstəliyin şiddətlənməsinin qarşısı alınır və xəstə asan müalicə olunur. Müalicə serumunun peyvəndə görə təsir etməsi sürətli, davam etmə müddəti isə qısadır. İnsan orqanizmində bəzi infeksion xəstəliklərə qarşı immunitet yaratmaq mümkün olmur. Ona görə də insan qrip və angina kimi xəstəliyə dəfələrlə məruz qalır. Yoluxucu xəstəliyin qorxulu formalarından biri də qazanılmış immun çatışmazlığı sindromu hesab olunur. QİÇ orqanizmin immunitet yaratmaq imkanlarını məhdudlaşdırır. Xəstəliyin törədiciləri olan viruslar orqanizmin immunitet yaradan sistemlərini sıradan çıxarır. İnsan orqanizmində immunitetə kömək edən orqanlar qaraciyər, çəngələ bənzər vəzi, dalaq, sümükliyi, limfa düyünləri, kör bağırsağın soxulcana bənzər çıxıntısı və s. Tez-tez xəstələnməmək üçün bədənimizin immunitetini artırmaq lazımdır. Bunun üçün immuniteti artıran qidalardan, meyvə və tərəvəzlərdən istifadə etməliyik. Dərsimiz sona çatdı. Sağ olun.